ağlama. Ben öykənəm. Axı, nə var ağlamalı? Soğukat yolla 5 nəvənə, düğünçəli ağlamalı. Kim gözlədi? Kim unutdu? Kim bu dərdi xəbər aldı? Oğulları dava utdu. Nəvələri şəhər aldı. Axsasları dərd eləmə, yaşıl-yaşıl otlar varsa, göyü tutub dövrələmə, ağlayan buludlar varsa, ağlama, ben Övşən nənə. Yazırsan, gözüm yoldadır. Yazırsan, boynum bükülü. Ot biçən əllər hardadır, otlar saralır, tökülür. Məktub yazmağa vaxt hanı. Hərdən özün yoxla bizi, saralıb sulan otların qarğışından saxla bizi. Ağlama, ben Övşən nənə. Qov başından fikirləri, fikirdən beyin fırlanır. Qatarların təkərləri dünyadan yeyin fırlanır. Nə yaxında, nə uzaqda. Elə bil ki, biçindəyik. Hələ adam olmasaq da, qorxma, adam içindəyik. Ağlama, ben Övşən nənə.